Allah Subhanahu taala buyurur ki: "Ata kulli şeyin khalqahu thumma hada." Taha surəsi 50-ci ayə. Allah Teala hər bir şeyi yaradıb və onları hidayət edib. Yəni onlara yolları göstərmişdir. Baxın, e, deyə insanlardan. Allah Teala hər şeyi burada deyir, yaradıb. Və onun içində də ən əsas insanlar. Allah Teala insanları yaradıb və insanları Yaşaışları, həyat tərzləri uyğun olsun deyə və onları həmin o insan xislətindən çıxartmasın deyə Allah Taala şəriətlər göndərib. Baxın, insana da Allah Taala yemək, içmək, şəhvət, təbiət ehtiyacları, bu kimi hissiyatlar verib. Həmin bu hissiyatları Allah Taala bəzən heyvanlara da verib. Lakin heyvanlarda bu necə gəldidir? Və onlar mükəlləf deyillər. Necə gəldi evlənə bilib, nəsir artıla bilirlər, nə gəldi yiyirlər. Lakin Allah Taala insanı uca tutduğuna görə, onu üstünlük verdiyindən dolayı onlara şəriətlər göndərib və əmr qadağalar vermişdir. Və bəzi insanlar elə biləyirlər ki, insanın Allah Taala'nın əmr və qadağalarına riayət etməsi zəifçilik və yaxud da acizlikdir. Əsla. Əksinə insan Allah Taala'nın ona verdiyi o düsturla, qanunla yaşaması onu insanlıq səviyyəsində saxlayır. Yox əgər insan Başqa məxluqatlar kimi nə gəldi yeyirsə, nə gəldi içirsə, necə gəldi şehvani hisslərin ödiyirsə, necə gəldi nəsil artırarsa, artıq o insanlıq səviyyəsindən düşmüş olur. Təbiri kobud da səslənsə, artıq insan özün heyvan səviyyəsinə endirmiş olur. Yox, əgər insan insan səviyyəsində, insan kimi qalmaq istəyirsə, yəni insan dünyayı deyə belə deyə, xammal kimi gəlir. Onun da qəlbində Allah Taala hidayət nuru qoyub, Allahın varlığına bir iman, inam vardır. Lakin O nə ilə təkmilləşir? Şəriətlərə tabe olmaqla. Və ona görə də Allah Taala Adəm peyğəmbərdən bəri ta ki Məhəmməd sallallahu əleyhi və səlləm bütün məxluqata elçi olaraq göndərdi. Yəni insan və cin tayfasına və bu risalət qiyamətə qədər davam eləyəcək. Niyə görə də insanlar başıboşuna buraxılmasın, insan insan səviyyəsində qalsın deyə. Əgər rəyyət eləyirsə, nə gözəl rəyyət eləməsə, az öncə dediyimiz kimi Allah qorusun, ləzil bir dərəcəyə özünü endirmiş olur.